Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Hədəf Talk Show-sunun növbəti canlı yayımı efirdədir. Məlum olduğu kimi Qırğız Respublikasının prezidenti Sadır Cəfarov Azərbaycanda dövlət səfərindədir və səfərin ilk günü, yəni bugünkü siyasi proqrama uyğun olaraq indiyədək Sadır Cəfarovun rəsmi qarşılanma mərasimi olub. Bundan əlavə prezidentlərin məhdud tərkibdə görüşü keçirilib. Dövlətlərarası şuranın ikinci iclası olub, sənədlər imzalanıb və hər iki prezident mətbuata bəyanatlarla çıxış ediblər. Elə günün əsas siyasi hadisəsinin növbəti müzakirəsini aparacaq. Təbii ki, qonaqlarımızla. Qonaqlarımız siyasi şərhçi Sahətin Hüseynov, eyni zamanda Vüqar Rəhimzadə və iqtisadçı ekspertimiz Fuad İbrahimovdur. Xoş gəlmişsiniz. Təşəkkür edirəm vaxt tapıb gəldiyinizə görə. Və bir daha qeyd edeyim ki, bugün Azərbaycan televiziyasının efirində elə səfər başladığı andan etibarən rəsmi qarşılanma mərasimində daxil olmaqla bizim hədəfin mövzuları məhz bu məsələyə, günün əsas siyasi diplomatik məsələsinə həsr olunub və söhbətimizə onunla başlaya bilərik ki, heç kimə sirr deyilik ki, hamımız bilirik ki, bu diplomatik protokolda dövlət səfəri ən yüksək statusa malikdir və ən azı iki istiqamətdən bu məsələyə baxmaq olar. Həm proqramın tərkibi çox geniş və çox komponentli olur, eyni zamanda bu mahiyyət etibarilə iki ölkə arasındakı münasibətlərin göstəricisinin simvolu kimi çıxış eləyir və biz elə indiyə də baş verən proseslərdə, yəni Dövlətlərarası Şuranın ikinci iclası, eyni zamanda imzalanmış sənədlərin spektri baxımından yəqin ki, bu məsələyə bir daha təsdiqini tapmış olub. Səfərin növbəti günü ilə bağlı da artıq məlumatlar verildi Ali Rəhbərlik tərəfindən qeyd olundu ki, növbəti gün Ağdamın Xıdırlı kəndində, səhv etmirəmsə, sosial obyektin açılışı, yəni məktəbin açılışı olacaq. Və mənə elə gəlir ki, ilk növbədə biz tarixi qısa bir tarixi ekskurs eləməliyik. Bəli, bu bizim proqramlarımızda dəfələrlə getdi, amma münasibətlərimizin indiki səviyyəsini müzakirə etmək üçün qısa bir ekskursa yəqin ki, ehtiyac var. Sadə dillə ifadə etsək, biz hardan hara gəlmişik bu münasibətlərdə? Sahət müəllim, siz sizdən başlayalım. Əlbəttə. Birinci növbədə bu səfərə, dövlət səfərinə qeyd elədiyiniz kimi iki istiqamətdə xüsusi nəzər salmaq lazımdır. Və imzalanan sənədlər arasında, dövlət başçıları arasında imzalanan birgə bəyannamə əslində Qırğızıstan-Azərbaycan münasibətlərinin gələcək yol xəritəsi hesab edilə bilər. Bu yol xəritəsində bir neçə istiqamət təbii ki, ifadəsini tapır, sonradan imzalanan sənədlərdə də bu öz təsdiqini, öz ifadəsini əks etdirir. Birinci növbədə iqtisadi əməkdaşlıq, yəni siyasi dialoqun, yüksək səviyyəli siyasi dialoqun davamı olan iqtisadi əməkdaşlığın sürətləndirilməsi, bu da bir neçə istiqamətdə özünü göstərir və həm də onu gələcəyə daşımaq üçün bugünkü səfər xüsusi önəm daşıyır. Nədir istiqamətlər? Birinci növbədə texnoloji inkişafın. Bilirsiniz ki, 4-cü sənaye inqilabı dövründə texnoloji inkişaf dünyanın bir nömrəli, daha doğrusu, trendinə çevrilib və əlbəttə həm Mərkəzi Asiya, həm Qafqaz, həm Xəzər Hövzəsi regionu bundan geri qalmamaq və çağırışları adekvat qarşılamaq üçün praktik addımlar atır. Və təsadüfi deyil ki, məhz Qırğızıstan Azərbaycanın peyklərindən istifadə edir. Bax, bu amil diqqətə saxlanılmalıdır və həm də nəzərə alsaq ki, bu regionlar kifayət mərkəzi Asiya regionu kifayət qədər zəngin resurslara malikdir. Məhz xam maldan son məhsullar doğru gedən yolu qısaltmaq, daha doğrusu son dəyər zənciri yaratmaq üçün texnoloji proses vacib rol oynayır. İkinci mühüm məsələ, yəni həm imzalanan sənədlərin ruhu, həm də birgə bəyannamədə ifadəsini tapan gələcək yol xəritəsində mühüm istiqamət nəqliyyat, logistik imkanlarla bağlı. Bunun da inkişafı əlbəttə indiki halda çox vacibdir. Bilirsiniz ki, müasir dünyanın geopolitik arxitekturasında ciddi çatlar baş verir. Yəni, dünya gücləri arasında ambisiyalar, özdə əsası olmayan siyasi ambisiyalar dünyanı çox çəkin vəziyyətdə qoyub. Baxın, şimal regionda nələr baş verir, Rusiya-Ukrayna müharibəsinin imtihalında və artıq tranzit yüklərin daşınması dəfələrlə deyilir, bir də təkrarla deyilməlidir ki, ciddi təhlükə altındadır və demək olar ki, yol qapanıb. İkinci istiqamət, yəni orta dəhlizin əhəmiyyəti daha artıb. Digər segmenti nəzər salar, cənub istiqamətində, yaxın şərqdə baş verən böhran, Qırmızı Dəniz, Süveyş kanalında gedən proseslər yenidən
yükdaşımalarını, yəni Avrasiya coğrafiyasının yükdaşımalarını ciddi təsirlərə məruz qoyub və demək olar ki, orada yük həcmlərinin daşınmasının təxminən bir 50% azalma müşahidə olunur. Məhz belə bir dövrdə Azərbaycan-Qırğızıstan münasibətlərinin inkişafı həm region üçün, bütövlükdə isə Avrasiya coğrafiyası üçün çox ciddi əhəmiyyət kəsb edir. Mən bir məsələni xüsusi burada qeyd eləmək istəyirəm. Bilirsiniz ki, Avrasiya coğrafiyasında yük həcmləri təxminən dünya ticarətinin, bizim iqtisadçımız yəqin qeyd edəcək, dünya ticarətinin təxminən 50-60%-ni təşkil edir. Və Dünya Bankının orta xətt üzrə hesablamalarında orta dəhlizdə daşınmaların həcmi təxminən 2030-cu ilə qədər 30% artmalıdır. Bunu qarşılamaq lazımdır. Bəs bunu qarşılamaq üçün biz Azərbaycan olaraq, yəni tranzit bir məkan olaraq, bilirsiniz ki, bizə ixrac olunan, daha doğrusu bizim üzərimizdən keçən yüklərin təxminən 75-80% tranzit məhsullardır. Amma biz təkcə bundan kifayətlənmirik, həm də onu multimodal daşınmalarla yanaşır, həm də son dəyər zəncirinə çevirmək təşəbbüsünlə çıxış edirik. Və eyni zamanda rəqəmsal gömrük, rəqəmsal iqtisadiyyat fonunda, həm də bizim o vahid pəncərə sistemində rəqəmsallaşma prosesini prezident təsadüfən bunu qeyd eləmədi. Yəni, bu da əlbəttə yüklərin həcminin sürətinin artmasına və əlavə yüklərin cəlbinə imkan verəcək. Və burada xüsusi bir məqamı, xüsusi bir necə deyərlər, detalı eyni zamanda qeyd etmək istəyirəm. Hələ prezident Qırğızıstanda dövlət səfərində olanda, Azərbaycan prezidenti, orada Çin, Qırğızıstan və Özbəkistan Xəzər hövzəsi marşrutu haqqında bir informasiya vermişdi və bu doğrudan da çox, bəli, dəmir yol xəttidir. Çox ciddi bir hadisədir. Bu birincisi doğrudan da böyük layihədir və investisiya tutumu da kifayət qədər yüksək dərəcədədir. Azərbaycan isə məhz öz ərazisində bütün bunları ümumiləşdirib, yekunlaşdırıb, demək olar ki, indi isə mövcud infrastruktur təkmilləşdirməklə məşğuldur. Məhz Qırğızıstan, Azərbaycan dövlət münasibətlərində həm də bu tendensiya xüsusilə qabarıq şəkildə özünü göstərir və həmin xətt, dəmir yol xəttinin hansı ki Çindən Xəzərə gəlib çıxacaq və ikinci bir xəttə var da bilirsiniz ki Çin, Qazaxıstan, Xəzər və Avropa. Bu xətt də mövcuddur. Onda ikinci xətt burada nə lazımdır? Bu alternativ xəttdir. Çünki kataklizmlərdən, təsirlərdən, təzyiqlərdən, təhdidlərdən xilas olmaq və gələcəkdə bu yolun daşınmasına biz baxanda nə qədər vacib əhəmiyyət kəsb edir. Mən təsadüfən Dünya Bankının proqnozunu demədim, 30% bunu qarşılamaq üçün məhz Azərbaycanın təşəbbüsləri əsasında Mərkəzi Asiyada yeni təşəbbüslər, yeni investisiya, yeni iqtisadi mühit formalaşır. Həmin xətt üzrə daşınmalar Xəzər vasitəsilə, yəni üzərimizdən keçən xətt təxminən 2025-ci ildə başa çatması gözlənilir həmin dəmir yol xəttinin. Biz dolayısıyla həm də burada Zəngəzur dəhlizi variantından danışırıq. Bəli, bəli, 10 milyon ton yük həcmləri gözlənilir. Təşəkkür. Bir halda ki, biz iqtisadi məsələlərdən başladıq, mütləq qayıdacaq məsələyə. Elə bugünkü görüşdən iqtisadi məsələlərlə bağlı ifadə olunmuş bir fikir var. İstəyərdim, yeri gəlmişkən elə həmin iqtibasa nəzərə salaq, daha sonra söhbətimizi davam etdirəcək. Мы сегодня с вами уже обсудили вопросы перспектив сотрудничества в инвестиционной сфере. И, как я уже сказал, мы увеличиваем средства Азербайджано-Киргизского фонда развития, поскольку очень много заявок поступает от бизнесменов, которые хотят воспользоваться этой возможностью. Что думаю, что это очень будет важным инструментом взаимодействия в инвестиционной сфере. Также обсуждались вопросы энергетического сотрудничества. Тут огромный потенциал Кыргызстана и заинтересованность азербайджанских компаний для работы в сфере возобновляемой энергии. Мы, конечно, рассчитываем на увеличение, дальнейшее увеличение товарооборота между нашими странами. Перспективы для этого есть. Ну и, конечно же, для того, чтобы наполнить еще большим содержанием нам наши связи, мы в будущем будем также активно сотрудничать в транспортной сфере. Потому что и в Кыргызстане, и в Азербайджане осуществляются крупные инфраструктурные проекты в транспортной сфере. И объединение и координация наших действий исключительно важна для того, чтобы открывать новые коридоры и создавать новые транспортные артерии.
Dövlətlərarası Şuranın ikinci iclasından biz iqtibası dinlədik. Müştərək İnvestisiya Fondundan danışıldı. Müştərək İnvestisiya Fondu 2022-ci ildəki səfər zamanı yaradılması haqqında qərar qəbul edilmişdi. Və səhv etmirəmsə, indiyə qədər bu fondda 25 milyon dollardan söhbət gedir. Hansı ki, bu vəsaitin 24 milyon dolları Azərbaycan tərəfinin investisiyasıdır. Amma bunun ticari iqtisadi münasibətlərimizə keçməzdən və bu həm də siyasi məsələdir. Bu həm də iki ölkə arasındakı münasibətlərin. Yəni bütün hallarda siyasi dialoq olmasa iqtisadi məsələlər həll edilə mümkün deyil. Bir məna, hətta mədəni əlaqələrində biz də digər bəli, tamamilə doğru. Dəvət edib əlavə edə bilərik və mətbuata bəyanatdan əvvəl sənədlər imzalanmışdı. İmzalanmış sənədlər arasında həm də müştərək investisiya fondunun gələcəkdə daha da genişləndirilməsi. Yəni sizin qeyd etdiyiniz kimi burada həm də gələcəyə bir baxış var idi. Bu da dolayısıyla yolla siyasi iradənin təzahürü kimi çıxış edə bilər. Siz necə düşünürsünüz bu qədər mənim? Bugünkü görüş, biz qeyd elədik ki, diplomatik protokolda dövlət səfəri həm də münasibətlərin ali səviyyədə olmasından xəbər verir. Amma inkişaf elətdirəcək məqamlar da var iki ölkə arasındakı münasibətlər də. Necədir və bu gələcək inkişafa bugünkü səfərin təsiri və eyni zamanda əhəmiyyəti necə görünür? Təşəkkür edirəm. Burada həmkarım qeyd elədi və ümumiyyətlə istənilən iqtisadi, mədəni, belə deyək ki, humanitar sahələrdə əməkdaşlıq və digər sahələrdə əməkdaşlıq bütövlükdə siz qeyd etdiyiniz kimi siyasi çalarlarla özünü zəncirləşdirir və bir mənalı şəkildə bütövlükdə siyasi xarakter daşıyan bu görüşlərdir və Qırğız Respublikası ilə Azərbaycan arasında olan münasibətlər hesab edirəm ki, bu günləri bu səfər çərçivəsində kifayət qədər gələcək üçün böyük potensial vəd edir və böyük imkanlar vəd edir. Bu fondların yaradılmasıdır, müasir dünyanın çağırışlarına uyğun yeni layihələrin reallaşdırılmasıdır və bunlar doğrudan da biz bugünkü dünyanın mövcud olan vəziyyətinə uyğun adekvat addımlar atmaq məcburiyyətindəyik, bu reallıqdır. Əgər bugün bu qərarlar verilməsə, sabah üçün artıq bu qərarlar tarixdə qala bilər və gələcək üçün çox böyük layihələrin reallaşması üçün kifayət qədər problemlər yarada bilər. Ona görə də bu səfər düşünürəm ki, təkcə ölkələr arasında iqtisadi əlaqələrlə məhdudlaşmayacaq. Bu səfər iqtisadi əlaqələr fonunda çox böyük siyasi yaxınlaşmanın təzahürünü özündə ehtiva eləyir və kifayət qədər siyasi qərarlarla zəngin, belə deyək ki, bir səfər kimi xarakterizə olunacaqdır. Azərbaycan-Qırğız münasibətləri təkcə, belə deyək, burada qeyd olundu, regional, belə deyək ki, nəqliyyat dəhlizləri ilə məhdudlaşmır. Əlbəttə, nəqliyyat dəhlizləri iqtisadiyyatın aparıcı, belə deyək ki, favoritidir. Böyük bir mənada iqtisadiyyata müsbət təsir göstərən çox böyük layihələrdir. Bu baxımdan Orta Asiya Respublikaları ilə Azərbaycan arasında əlaqələrin daha da zənginləşməsində bugünkü səfərin əhəmiyyəti xüsusi vurğulanmalıdır. Qırğız Respublikasının əlbəttə Orta Asiya Respublikalarına çıxışı, ümumiyyətlə Asiyanın Avropaya ilə birləşməsində Qırğız Respublikasının bir vasitəsi kimi rol oynaması və Azərbaycanın ümumiyyətlə bu proseslərdə mərkəzi rol oynaması çox vacib xüsusi, belə deyək, önəm kəsb eləyir və bugünləri Azərbaycan təkcə qitələri birləşdirən layihələrə müəlliflik etmir. Azərbaycan həm də qitələrdə yeni reallığı formalaşdıran, yaratmaq üçün böyük bir təşəbbüslərin müəllifidir. O baxımdan sözünüzə qüvvət olaraq Vüqar müəllim, sözünüzü kəsməmək şərti ilə təbii ki, siz Mərkəzi Asiyada Qırğız Respublikasının rolundan danışdınız. Əlbəttə ki, Qırğız Respublikası o ölkələrdəndir ki, burada kifayət qədər təbii ehtiyatlar mövcuddur. Zəngindir, eyni zamanda su ehtiyatları mövcuddur və biz bilirik ki, yaxın 10 illiklərdə dünyanın əsas məsələlərindən biri elə su ilə bağlı, su problemləri, hətta su konfliktlərindən biz danışılır, biz bunları ekspertlərin rəylərində eşidirik. Elə siyasi məsələlərdən danışmışkən, bir müddət bundan əvvələ qədər Qırğız Respublikasında Saadettin müəllimin qeyd etdiyi müəyyən maraq qrupları tərəfindən hansı siyasi təlatümlərin baş verdiyini də və yaxud hadisələrə necə körükləndiyinin də biz şahid olurduq. Amma hazır ki, məqamda ölkədəki o mərkəzçi qüvvənin, mərkəzi hakimiyyətin güclənməsi fonunda, eyni zamanda Sadır Japayevın siyasi iradəsi nəticəsində artıq bu xarici təsirlərə qarşı necə bir dayaq göstərilməsinin də şahidi olmaqdayıq. Bu həm də haqqında bəhs etdiyiniz o Avrasiya regionunda
Qırğız Respublikasının geosiyasi çəkisini artırmaq, göstərmiş. Birmənalı şəkildə. Bilirsiniz, təkcə bu münasibətlər iki ölkələr arasında məhdudlaşmır. Bu münasibətlər eyni zamanda ölkələr ətrafında olan region ölkələri üçün kifayət qədər önəmli rol oynayır. Bax, məsələn, tutaq ki, Orta Asiya Respublikalarının bilavasitə, yaxud da deyək ki, Çin haqqında deyildi burada, digər yaxın bizə Asiya ölkələri ilə bağlı. Əlbəttə, bu bizim Qırğız Respublikasından bugünkü səfər çərçivəsində imzalanmış dövlətlərarası sənədlər düşürəm ki, bax, o ətraf ölkələr üçün də kifayət qədər önəmli rol oynayacaqdır və o ölkələrin inkişafında müstəsna hesab edirəm ki, rola malik olacaq həm Azərbaycanın bu regionda, həm Qırğız Respublikasının Orta Asiya Respublikaları arasında kifayət qədər bu əlaqələrin möhkəmlənməsində düşürəm ki, əhəmiyyətli bu layihələrdir və qeyd etdiyimiz kimi bu layihələr iqtisadi belə deyək ki, layihələr kimi məhdudlaşa bilməz. Bu layihələrin əhəmiyyəti kifayət qədər bugün üçün deyil, gələcək üçün kifayət qədər yeni layihələrin yaranmasına və yeni layihələrin reallaşması təsir göstərən amillərdir. Ona görə də bu səfər mən düşürəm ki, Azərbaycan-Qırğız münasibətləri arasında yüksək dinamik xəttlə inkişaf edən belə deyək ki, həm siyasi, iqtisadi əlaqələrin və dövlətlərarası münasibətlərin inkişafında müstəsna rola malik olan bir səfər olacaqdır. Bayaq qeyd elədiniz. Ağdamda yeni bir müasir sosial layihənin reallaşması Qırğız Respublikası tərəfindən və əlbəttə həm də böyük bir siyasi mənası var və bunun çox böyük əhəmiyyəti vardır və Özbəkistan Respublikası bu layihələrdə iştirak edir. Digər Orta Asiya Respublikaları. Ümumiyyətlə bizə qardaş ölkələrin işğalda nazir olmuş ərazilərə səfəri çox önəmlidir, çox vacib məsələlərdən biridir. Bütövlükdə iqtisadi, siyasi əlaqələrin müsbət məzarada, yüksək səviyyədə inkişafında müstəsna əhəmiyyət kəsb edən bir səfərdir və bu səfərdən sonra növbəti illərdə bu səfərin daha böyük layihələrlə, uğurlu layihələrlə reallaşacağını, bu səfərlərin daha böyük, belə deyək ki, müsbət təsirini biz şahid edəcəyik. Təşəkkür edirəm. Zaten bu təhlükəsində bağlı sualınıza qısaca bir Vüqar müəllim dediyinə əlavə eləmək istəyirəm. Bugün bütün iqtisadi əlaqələr, siyasi əlaqələr, humanitar əlaqələrin mərkəzində dayanan təhlükəsizlik məsələsidir. Əgər təhlükəsizlik yoxdursa, sabitlik yoxdursa, heç bir inkişafdan, heç bir əlaqədən danışmaq mümkün deyil. Azərbaycanın son dövrdə yaratdığı reallıqlar bunun əyani nümunəsi kimi məhz Mərkəzi Asiya ölkələri üçün də, o cümlədən dünyanın digər coğrafiyaları üçün də çox vacib bir nümunədir. Bu nümunə əlbəttə prezident kimi getdikcə daha çox güc toplayır, daha çox konsensus yığır ətrafında. Məsələ nədən ibarətdir? Mərkəzi Asiya kifayət qədər zəngindir. Geosiyasi nöqtəyi nəzərdə zəngindir. Yəni, coğrafi imkanları. Təzərə alın ki, təxminən ərazisi 3,9 milyon kvadrat kilometrə bərabərdir. Əhalisi bir 100 milyona yaxındır. Və həm də hansı məntəqədə yerləşir? Avrasiya, bu tarixi bir deyimdir. Yəni, Mərkəzi Asiya, Qafqazlar, Xəzər hövzəsinə hakim olanlar dünyaya hakim olur. Və bugün də artıq yeni dünya nizamı uğrunda çox ciddi vuruşlar gedir. Hardlandın. Bəli, bəli. Çox ciddi mübarizə gedir. Əlbəttə, bu mübarizədə məhz proksi qüvvələrdən, hibrid inqilablardan istifadə etməklə ölkələrin daxilinə təsir etmək imkanları getdikcə geniş büsət alır. Məhz bunun qarşısını almaq üçün Azərbaycan ən müxtəlif platformaları formalaşdırır. Hesab edirəm ki, bugün Mərkəzi Asiya, Qafqaz regionunun iqtisadi resursların deyil, məhz siyasi resurslarının ümumiləşdirilməsi təhlükəsizliyə, regional təhlükəsizliyə, bütövlükdə Avrasiya coğrafiyasında yeni təhlükəsizlik yastığının yaradılmasına xidmət edir. Bu nöqtəyi nəzərdən səfər olduqca əhəmiyyətlidir. Prezidentin məhz prezidentlərin birgə bəyanatında yer alan mühüm məqamlardan biri də bunu xarakterizə edir. Orta Asiya təsirlə, bilirsiniz ki, həm Avropa, həm Amerikadan Fransa prezidentinin Mərkəzi Asiya Respublikalarına səfəri heç də təsadüfi deyil. Çox böyük və zəngin ehtiyata malik. Təsəvvür edin ki, uran ehtiyatlarına görə Qazaxıstan deyək ki, dünyada birinci yerləri bölüşür. Yaxud Özbəkistan qızıl ehtiyatlarına görə dünyanın 7-ci yerindədir. Yaxud Türkmənistan və ilaxı digər qaz ehtiyatlarına görə dünyanın ilk 4-dündədir. Yəni, bu boyda sərvətin sahibi olar. Qırğız Respublikası özü də qızıl ehtiyatlarına. Bəli, bəli. Qırğızların özündə də böyük qızıl yataqlar var. Hansı ki, Kanada onu istismar edirdi. İndi biz milli hakimiyyət gücləndikdən sonra artıq həmin şirkətləri ölkədən əli çəkilməyə başlayır. Milliləşdirmə prosesi. Bəli, milliləşdirmə. Söhbət bundan gedir ki, bugün əgər bu təhlükəsizlik yastığı olmasa, əlbəttə ölkələrin nə iqtisadi inkişafından, onu da deyim ki, indi şimal-cənub istiqamətində, eyni zamanda şərq-qərb istiqamətində ciddi cəbhələşmə var. Bunu etiraf eləmək lazımdır. Rusiya-Ukrayna müharibəsində əks tərəfdə dayanan qüvvələr kimdir? Avropa, Amerika və o bir istiqamətdə dayanan Rusiya, Çin və İran. Təsəvvür edirsiniz,
faktiki olaraq cəbhələşmə mövcuddur. Amma indi bu cəbhələşmədən, bu risklərdən xilas eləmək üçün nə eləmək lazımdır? Əlbəttə, yeni platformalar lazımdır. Və BMT-nin baş katibi yazıcısı Münih Təhlükəsizlik Konferansında belə bir fikir söylədi ki, indi orta güclər dünyada gedən proseslərə daha çox təsir imkanlarına malikdir. Nəinki güc mərkəzləri. Çünki güc mərkəzləri ambisiyalardan çıxış edir, orta güclər və inkişaf etməkdə olan ölkələr isə məhz əməkdaşlıq, sabitlik, təhlükəsizlik təklif edir. Azərbaycan nümunəsində bunu görürük və bu presidenti biz bütün coğrafiyaya daşımaqdayıq. Və bugünkü səfər hesab edirəm ki, təhlükəsizlik nöqtəyi nəzərindən xüsusi şərh olunmalıdır. Ümumiyyətlə, siyasi sabitlik məsələsi ümumiyyətlə bütün faktorlardan öndə durur. Bu, bir mənalı şəkildə deyildi və mən də o fikirlə tamamilə razıyam ki, siyasi sabitlik olmadan hansısa iqtisadi inkişafa nail olmaq mümkün deyil, hansısa siyasi sabitlik olmadan hansısa uğra imza atmaq mümkün deyil. Bu, reallıqdır. Bu, həyatımızın reallığıdır və burada ən böyük siyasi çalarlardan biridir. Biri də ondan ibarətdir ki, Azərbaycan bir vahid Türk dilli ölkələrin birliyində müstəsna rola malik və vahid platform ətrafında fəaliyyət göstərməsi üçün bu səfərin də xüsusi önəmi var və bu məsələdə. Türk dilli dövlətlərin üzv dövlətləri kimi, yəni biz bu məsələyi yəqin ki, müzakirə edəcəyi, şərh edəcəyi, iqtisadi əlaqələrə daha çox yer verildi əslində söhbətimizin birinci yarısında. Və Fuad müəllim, ticarət dövriyyəmiz, səhv etmirəmsə, 140 milyon civarındadır, yoxsa dolar? O qədər deyil. Bəli. Ümumi belə deyək, 2023-cü ilin 11 ay statistikası hələlik işıq üzü görüb 57 milyon üzərində. Amma daha çox olduğu, indi ola bilər rəqəmlərdə bir qədər naqisliyə yol verir. Daha çox olduğu dövrlər olub. Mən sizə bir şey deyim də. Ümumiyyətlə Qırğızstanla bizim ticarət dövriyyəmizdə MDB dövlətlərinə baxanda belə deyək, outsider sıralarda olub Qırğızstan hər zaman. Ümumiyyətlə, cənab prezidentin son zamanlar Orta Asiya istiqamətindəki o siyasət, eyni zamanda Azərbaycanın belə deyək də, regionda geostrateji mövqeyi, həyata keçirdiyi layihələr, o cümlədən də bizim xoş qonşuluq siyasətimiz, o cümlədən bir çox təşkilatlarda birgə üzv olduğumuz, o cümlədən Türk dövlətləri təşkilatı, həlbəttə ki, bu ticarət dövriyyələrinin artımına səbəb olmuşdur. Misal üçün, 2022-ci ilin bizim ixracımız təxminən 4,7 milyon olub. 2023-cü ilin 11 ayında bizim ixracımız Qırğızstana 43,7 milyon olub. 11,6 dəfə artım baş verib. İndi bəyək siz toxundunuz ki, bizim müştərək investisiya fondu. Bunlar hamısı əsasdır. Əsas da onunla eyni zamanda, misal üçün, bizim ticarət dövriyyəmiz Qırğızstanla ümumi ixrac əməliyyatlarında cəmi 10 milyonun üzərində olubsa 2022-ci ilin. 2023-cü ilin 11 ayında bu göstərici 43 milyonun üzərində olub təxminən. Biz üzr istəyirəm, biz 21-22-ci ilə göstəriciləri deyirik. Biz buna həm də post-pandemiya dövrünün reallığı üçün baxırıq. Bəli, dünya səviyyəsində, qlobal səviyyədə ümumiyyətlə ticari əlaqələrdə bir düşmə var. Yəni, bu artımlar var. Və bu artımda yəni, inkişaf üçün bizim perspektiv yerimiz var, potensialımız var. Siz xatırlatsınızsa, bilmirəm, cənab prezident elə bir məqamlara toxundu. Ən prioritet, bilmirəm, Azərbaycan məhz bu layihələr üzrə artıq demək olar ki, transmilli bir varlığa çevrilib. Bugünlərin fikir verdiniz, qeyri bu enerji mənbələrin. Bugünlərin Qırğızstan MDB dövlətləri arasında ən zəngin ham təbii sərvətləri olan, ehtiyata malik olan ölkələrdən biridir. Yəni ki, iqtisadi dövrəyə cəlb olunmayan varlıqların. Bugün çoxlu onların ham ehtiyatları var və mən sizə deyim ki, çox sərt də xarici iqtisadi siyasətləri var. Bugünlərim, bilirsiniz ki, Çin yaxınlıqdadır, sərhəddir. Bugün Çin investorları o xam malın daşınması istiqamətində kifayət qədər belə deyək, haradasa cəhdlər edirlər, amma Qırğızstan belə deyək, siyasəti ona imkan vermir. Yəni, daha çox ölkəyə investisiyaların gətirilməsini, yerdə emal olunub artıq daşınmasına üstünlük verən bir siyasət irəli sürülür. Mənalı, yəni emal olunmuş malın xam maldan, xam malın ixracından daha çox gəlir. Yəni əlavə dəyər yaradılır və əlavə dəyərin yaradılması rolunda biz Azərbaycan təcrübəsinin bölüşməsindən danışdıq. Elə Ələt limanında bu proses həyata keçirilmədə, yəni əlavə dəyər yaradılır. Yəni təcrübə bölüşməsi. Tamamilə doğrudur.
Sözümü elə onunla davam etmək istəyirəm ki, bəli, Azərbaycan da büyünlərim, Qırğızstan üçün çox cazibədarlıq, yəni investisiya baxımından cazibədarlıqla cəlb olunur. Nəyə görə? Birincisi, nəzərə almaq lazım ki, Azərbaycan büyünlərim şərq və qərb, yəni bunu bir mənalı biz bilməliyik ki, şərqlə qərb arasındakı ən elastik, logistik bir layihəyə sahibdir. Biz bu layihənin həm sahibiyik, müəllifiyik, eyni zamanda da icra mexanizmini həyata keçirən dövlətik. Yeganə dövlətik ki, bu sırada bütün bu zəncirvari, bu infrastrukturları bir-birinə toxuyaraq konkret olaraq layihəni, icra mexanizmini təklif edə bilmişim. Və bu günlərimdə biz iki rəqəmi diqqətinizə təqdim etmək istəyirəm. Çin-Avropa ticarət dövriyyəsi 2019-cu ildə təxmini 560 milyard üzərində dollar, milyard dollar üzərində olub. 2022-ci ildə bu 720 milyardın üzərinə çıxıb. Yəni, durmadan bu dövriyyə artır. Bəyəqlarım, Vüqar mənim toxundu o məsələyə. Yaxın şərqdə bilirsiniz ki, dəhlizlərdə problem yaranır. Şimal qonşumuzun irəli sürdüyü siyasət nəticəsində, demək olar ki, şimal dəhliz tamamilə iflic vəziyyətdir. Saatim mən toxundu. Bəli. Və beləliklə, bugünlərim ən optimal, ən elastik, ən qiymət əmələ gəlmə prosesinə müsbət təsir edə biləcək cazibədar dəhlizlərdən biri Azərbaycan üzərindən keçir. Fərqi yoxdur, o Zəngəzura, Zəngəzurla gedəcək, Gürcüstanla gedəcək. Biz artıq buna yiyələnmişik. Bu mövcuddur. Və bugünlərim dünya ticarəti, dünya biznesi, qiymət əmələ gəlmə prosesi onlar üçün ən önəmli faktorlardan biridir. Bu faktor pandemiya dövründə demək olar ki, dünya iqtisadiyyatının parametrlərini dəyişib. Dünya parametrlərində bugünlərim enerji təhlükəsizliyi, bir də ki, logistik dəhlizlər. Bax, ən önəmli cazibədarlıq yarada biləcək bir varlıqlardır. Hər ikisində də bilirsiniz ki, Azərbaycan nəinki layihələri təklif verir, bir ideya kimi. Artıq icra mexanizmi olan bir proyektlərin üzərindəyik. Bugünkü görüşlərdə eyni zamanda İSUQUL ərazisində 5 ulduzlu otelin gələn ilin son mərhələ tikilməsi bəli məsələsidir. Bu, yəni qeyd etməli ki, bu təkcə turizm və iqtisadi məsələ deyil. Bu həm də mədəni kampaniyadır. Mədəni kampaniya sırasında elan olunmuşdu ki, bugün Çingiz Aytmatovun abidəsinin açılışı da həyata keçməlidir. Çingiz Aytmatov həm də o kəsdir ki, ümumiyyətlə, xalqlar arasında birliyin yaradılmasında həm də ədəbi mühit iştirakçılarının rolu danılmazdır. Biz bunu bir mənalı surətdə qeyd edə bilərik və tarixən də bu belə olub ki, ümumiyyətlə, Orta Asiya regionundan olsun, bizim ərazilərimizdə yaşayan şəxslərdə olsun, bu ədəbi hətta personajlar səviyyəsindədir. Bəli. Mən təkcə mütəfəkkirləri, digərlərini, şairi yazıçıları qeyd edəmirəm. Hər kəsi özümüz ki bilmişik və Çingiz Aytmatova münasibətdə də biz bu məsələni görməliyik. Bu həm də mədəni kodun bir komponenti kimi çıxış edə bilər. Biz onu da bilirik ki, kompakt şəkildə azərbaycanlıların Qırğızistan ərazisində yaşaması faktı da yer alır. Bu, 20 minə yaxındır. 20 minə yaxın, kifayət qədər böyürək. Və bu, həmin o ictimai belə deyək, hərəkatda önəmli rol oynayan fiqurlar da olmaqdadır. Ümumiyyətlə, bu nöqtəyi nəzərdən biz üzvü surətdə türk dilli dövlətlərin birliyi məsələsinə gəlirik. Burada mənəvi, tarixi, dini, dil bağlılıqları olmaqdadır. Həm də bu mədəni komponent ora necə təsir göstərəcək fikrinizcə? Çox vacib bir mövzuya toxundunuz. Yəni, təməl olmasa, tarixi təməl üzərində inkişaf dialektikanın əsas qanunlarından biridir. Dialektik inkişaf məhz bundan qidalanır. Və prezidentin bugün verdiyi bəyanatda yer alan biz ənənəvi tərəfdaşlarla münasibətləri yeni müstəvidə qururuq. Yəni, həmin münasibətləri yeni çağırışlara uyğunlaşdırırıq. Amma tarix unudulmadan, keçmiş unudulmadan, gələcəyi məhz onun üzərində inşa edirik. Və bu nöqtəyi nəzərdən Türk Dövlətləri Təşkilatının vacibliyi və həm də bu təşkilatın artıq və dəfələrlə Azərbaycan tərəfindən təsdiqlənən fikirlərdə siyasi məzmunda dünya birliyinə edilən çağırış da həm də bundan ibarətdir ki, Türk dövlətləri qlobal proseslərə təsir etmək imkanı da olmalıdır. Bu imkanlar üçün ilk növbədə həmkarlarım da qeyd elədik kimi çox güclü siyasi iradə lazımdır. Bilirsiniz ki,
təşkilata çevrilmə prosesi asanlıqla getmir. Təbii. Və dünya məhz bu cür təşkilatları, xüsusilə Türk dövlətləri təşkilatının və burada cəmləşən müstəqil Türk dövlətlərinin, yeri gəlmişəm, bilirsiniz ki, Türk dövlətlərinin ümumi ərazisi yalnız müstəqil ölkələr çıxmaq şərti ilə. Bütövlükdə bir yerdə 10 milyon kvadrat kilometrdə yuxarıdır. Amma bütövlükdə Türk dövlətləri təşkilatının ərazisi təxminən 4,8 milyon kvadratdır. Əhali də kifayət qədər var, resurs var, yəni əhali resursu təxminən, səhv eləmirsə, 250 milyondan yuxarıdır. Təxminən o qədər olmalıdır. Bəlkə də çox. Bəlkə də çoxdur. Amma digər tərəfində resurs var. Bax, bu iqtisadi resurs var, siyasi iradə var. Digər tərəfdən də bu resursları idarə edən güc lazımdır. Bu gücü isə biz artıq yaratmışıq. Yəni, Türk dövlətləri təşkilatı artıq proseslərin gedişinə təsir edə biləcək regional gücə çevrilməkdədir. Məhz bu nöqtəyi nəzərdən Türk dövlətləri təşkilatında inteqrasiya prosesinin dərinləşməsi təkcə region üçün əhəmiyyət kəsb eləmir. Bir də təkrar edirəm. Həm qlobal məkan üçün, eyni zamanda Avrasiya coğrafiyası üçün çox mühüm bir faktora çevrilməkdədir. Və bunun ətrafında bilirsiniz ki, Macaristan və digər ölkələrin Türk dövlətləri təşkilatının marağı onun real güc məzmununun dünyada təqdimatı kimi qəbul olunmalı. Çünki heç kim, dünyanın heç bir xalqı, heç bir, necə deyərlər, insanı müharibə istəməz. Təbii. Türk dövlətləri təşkilatı da özünün əsasnamasında da qeyd elədiyi kimi üçüncü qüvvələrə qarşı, üçüncü dövlətlərə qarşı yönəlməyib. Bu yalnız və yalnız mövcud tarixi ənənə əsasında onun inkişafıdır. Eyni zamanda bu dövlətlər arasında mədəni tarixi əlaqələr, tarixi köklər çox doğru deyirsiniz. Və Çingiz Aytmatov, milli lider Heydər Əliyevin Qırğızıstanda Adına Parkın açılışı, digər mədəni kütləvi tədbirlərin həyata keçirilməsi, bütün bunların hər biri tarixdən bizə doğru gələn yoldur. Vahid dil, vahid mədəniyyət, vahid dəyərlər, İslami anlayış, bütün bunların hamısı əlbəttə bu coğrafiyaya qarşı, burada birləşən dövlətlərə qarşı təbii ki, aqressiya doğurmalıdır və bundan müdafiə olunmaq üçün də bizim birgə fəaliyyətimiz lazımdır. Bu fəaliyyətin konturlarını məhz Prezident İlham Əliyev biz ənənəvi tərəfdaşlarla, bilirsiniz ki, Azərbaycanın əməkdaşlıq etdiyi coğrafiyaların xəritəsi çox böyükdür. Təbii. Məsələn, biz hətta bu yaxınlarda cənab prezidentin səfərləri, çoxsaylı səfərlərini baxırıq, dünyanın ən müxtəlif regionları var. Amma burada əsas məsələ bizim ənənəvi partnyorlarımızdır. O partnyorlarla, o tərəfdaşlarla bizim əlaqələrimiz yüksək səviyyədə olmasa, təbii ki, sizin də bizim iqtisadi həmkarımızın qeyd elədiyi kimi bizə cazibədarlıq vəd eləyən layihələr yerində qalacaq. Çünki təhlükəsizlik amili arxa plana keçəcək. Təbii. Ona görə birinci növbədə biz o layihələrin təhlükəsizliyini təmin etməliyik. Özdə tarixi layihələri. Bizim qanımızda, genimizdə, bizim sözümüzdə, əməlimizdə özünün ifadəsini tapan və əsrlərdən bəri bizə yol gələn həmin dəyərləri qorumaqla, o dəyərlər üzərində yeni dünya biz inşa etməklə cazibədarlığımızı artırırıq. Bu nöqtəyi nəzərdə mən bir daha ona qayıdıram ki, bəli, bugün məsələn, Şimal-Cənub nəqliyyat dəhlizi. Ümumiyyətlə, Azərbaycan üzərində ki, mən bizim iqtisadi həmkarımızın dediklərinə əlavə kimi demirəm bunu. Yəni, Azərbaycan yaxın 4-5 il ərzində, 2030-cu ilə qədər təxminə hesablamaya görə 80 milyon ton yük tranzit olacaq Azərbaycan üzərində. Bu birisi nə deməkdir? Adətən iqtisadi ekspertlər yaxşı bilir. Neft gəlirləri ilə tranzit gəlirləri müqayisə olunur. Neft gəlirlər, tranzit gəlir. Və bu Azərbaycan indiki halda təkcə məsələn Şimal Cənubuna götürsək, 2.5-3 milyard biz dollar civarında gəlir əldə edə bilərik tranzit daşımaları. Və bunu 80-ə vuranda görün hansı rəqəm alır. Amma bu deyil. Varlı həm də tarixi kök üzərində inkişaf etməlidir. Və bütün bunların fonunda, bütün bu reallıqların fonunda bugün Azərbaycanın Çingiz Aytmatova dərin ehtiramı əslində bizim gələcəyimizi təmin edir. Yəni milli yaddaş həm də gələcəyin kodudur. Bu nöqtəsi tamamilə doğru dediniz ki, bizim kodlaşdıran əsas amillərdən biri də budur. Və həm də bizim ortaq mübarizəmizə, hansı ki, inkişaf uğrunda, sabitlik uğrunda, gələcək uğrunda inkişaf mübarizəmizə əlavə stimul verir. Çünki biz bununla gələcəyi müəyyən etmək üçün həm eyni amal, eyni məqsəd, eyni fikir, eyni düşüncə, eyni ideoloji məhkulə ətrafında birləşir. Və bizə qarşı olan hibrid hücumlara, proksi qüvvələrin müharibəsinə, digər ideoloji müharibələrə, informasiya müharibəsinə ən müxtəlif platformalarda cavab verməyə borcluyuq. Çünki bu torpaq, bu coğrafiya bizimdir, bizə tarixdən miras qalıb və o mirası biz inkişaf etdirməliyik. Bunu hansı yollarla indi Azərbaycan məhz Türk dövlətləri çərçivəsində irəli sürdüyü təşəbbüs ideyalarla həmin gələcəyə
Həm Türk dövlətlərini səsləyir, həm də region dövlətlərini. Düşünürəm ki, bu nöqtə nəzərində bugünkü səfər, dövlət səfəri bizim gələcəyimiz üçün çox möhkəm təməllər yaradır və onun ən necə deyirlər, real nəticələrini biz yaxın zamanda müşahidə edəcəyik. Türk Dövlətləri Təşkilatının beynəlxalq münasibətlər sistemində artan nüfuzundan qeyd elədiniz və burada eyni zamanda Azərbaycanın mərkəzçi rollardan biri kimi çıxış etməsini vurguladınız. Təbii ki, bu gücdən, yəni bu siyasi diplomatik gücdən çəkənənlər, ona qısqancılıqla yanaşanlar da yox deyil. Yox deyil, çox yumşaq səslər əslində var və çox ciddi də təşkilatlanırlar. Bəli, institusional formada hətta buna qarşı davamlı, sistemli şəkildə mübarizə aparmaq istəyirlər. Amma bu təkcə ölkələr arasındakı münasibətlərlə məhdudlaşmır. Biz bilirik ki, istənilən dövrdə belə olub, istənilən tarixi perioda baxsaq, orada iki ölkə arasındakı münasibətlərin konturları həm də həmin ölkələrin siyasi liderləri arasındakı münasibətlərdən birbaşa aslında. Tamamilə biz bugünkü elə qarşılama mərasimindən, ümumiyyətlə keçirilən tədbirlərdə də o ruhu görməkdə idi. Orada bir dostluq ruhunu, qardaşlıq ruhunu görməkdə idi. Hər iki tərəfdən də bu təbii ki, səsləndirildi. Yəqin ki, qısqancılıq səbəblərindən biri həm də budur. Bəli, bir mənalı şəkildə demək, ümumiyyətlə münasibətlərin zənginləşməsi, münasibətlərin daha da güclənməsi siyasi qərarlardan bir mənalı şəkildə asılıdır. Bayaq qeyd etdiniz, iki ölkənin prezidentinin bu məsələdə mövqeyi, münasibəti, əlbəttə ki, bugünkü həm iqtisadi münasibətlərin, əlaqələrin, həm siyasi münasibətlər sisteminin daha da zənginləşməsi və eyni zamanda mədəni digər sahələrdə daha yüksək səviyyədə təmsil olunması və təmin olunmasında müstəsna olmalı işdir. O baxımdan düşünürəm ki, məsələn, Çingiz Aytmatovu Azərbaycanda mən çox az tanıyaram, ya tanımaram, adam tanımasın. Çingiz Aytmatov bizim bir mənalı şəkildə Çingiz Aytmatov bizim üçün sanki bizim elə özümüzdən olanın biridir və bunu da qəbul etmişik. Uzun əslə bərabəri kimi oxumuyub. Hamı oxuyub. Çingiz Aytmatov dünyada elə sənətkarlardandır ki, dünyada hələ də 26 milyon, 30 milyon tirajla nəşr olunur. Niyə? İdeyalarına görə. Məhz tarixdən gələn səsi yaşatdığına görə bugün dünyada yenə qəbul olunur və yaşayır. Əslə bərabər gün hətta hələ də teatrlarımızın repertuarında mərkəzi mövqədə. Səhv etmirəmsə, bu yaxınları Dövlət Dram Teatrında da yeni yanaşma. Mədəniyyət günləri keçirildi burada. Mədəniyyət günləri keçirildi burada. Yəni, bu günləri Çingiz Aytmatovun Azərbaycanın timsalında, türk dilli ölkələrin deməli arasında belə söz adamlarının, belə tarixə söykənən, böyük irsi yaşadan insanların təbliği, təşviqi, onların adının əbədiləşdirilməsi hesab edirəm ki, hər bir fərd üçün, vətəndaş üçün önəmli hadisələrdən olmalıdır və belədir. Ona görə də Çingiz Aytmatovun bizdə, yaxud da burada deyildi, Qırğız Respublikasında ulu öndərimizin adını daşıyan parkın salınması, 20 mindən artıq burada deyildi, Azərbaycan vətəndaşlarının, Azərbaycan kökənli insanların Qırğız Respublikasında yaşaması. Bir məktəb də var, səhv etməz, ulu öndərinin adına. Bəli, bu nə qədər böyük zəngin tarix ənəniyyə, böyük zəngin irsə malik olduğu, belə deyək, türk dilli ölkələrin sübut edən faktorlardan biridir. Həm də tarixi yaşadılar. Tarixi bir hökmən, vacib şərtlərdən biridir. İndi deyirik, danışırıq, bu adi bir səfərlər deyil. Məsələn, burada onlarla sənəd imzalanırsa, indi təsəvvür eləyin, bizi istəməyən qüvvələr tərəfindən bu sənədlərə qarşı nə qədər dünya prosesli siyasətində əks, belə deyək ki, təbliğat aparılır bir çox məqamlarda ki, bu effekt alınmasın, bu birlik xələl gətirilsin. Amma bu qərarlar, siyasi qərarlar hesab edirəm ki, ölkələrin birliyində, ölkələrin güclənməsində, böyük layihələrin reallaşmasında müstəsna əhəmiyyətlər olmalıdır. Və cənab prezident İlham Əliyev tərəfindən, eyni zamanda Qırğız Respublikasının rəhbəri tərəfindən, prezident tərəfindən həyata keçirilən bu qarşılıqlı səfərlər, qarşılıqlı böyük layihələrə həmməlifli etmək hesab edirəm ki, bir daha vurğulayıram ki, dünya siyasətində böyük gücə bizim iqtisadi qüdrətimizin artmasında çox böyük hadisələrdəndir. Tək burada iqtisadiyyatla dediyi siyasətlə bağlı deyil və bizim tarixi kökə bağlı söykənən bizim ənənələrin yaşadılması vacib şərtlərdən biridir. Əgər biz bu günləri bu prosesləri yaşadırıqsa, bu gələcək nəsillərə ərmağan ötürülürsə bu proseslər daha yaxşı mənada təqdim olunursa, bu, türk dilli ölkələrin birliyinin ən böyük simvoluna çevrilən, hesab edirəm ki, yadda qalan hadisələrdir və bundan sonra da ümid varam ki, həm Orta Asiya, Mərkəzi Asiya Respublikaları arasında, həm Türkiyə və türk dilli ölkələrinin arasında olan münasibətlər güclənməsi, ümumiyyətlə bizim güclənməyimiz deməkdir və bütün türk dilli xalqların güclənməsi deməkdir. Sözünüzə əlavə olaraq, biz xalqlar arası münasibətlərdən danışdıq. Ümumiyyətlə, Bakı ilə Bişkek qardaşlaşmış şəhərlərdir və Oşla Gəncənin də qardaşlaşma prosesi
yekunlaşma üzrədir, səhv etmirəmsə. Bu həm də həm mədəni kod olmanı verir, həm də turizmə təsir göstərir. İstənilən ölkəyə səfər eləyəndə, istər Qazax Respublikasından olsun, Özbək olsun, Türkmən olsun, Qırğız olsun, hansısa bir fərdi vətəndaş görəndə sanki bir öz vətəndaşımızı görürük, belə qəbul edirik. Və Türkiyənin, türkləri görsəydik, hansısa Avropaya, yaxud da Amerikaya, yaxud da deyək ki, uzaq belə deyək ki, hansısa bir ölkələrdə səfərdə olanda sanki bir özümüz üçün bir qan, bir doğmalığı var və bir adət doğmalığı var, ənənə doğmalığı var, tarix birliyi var. Bunlar çox vacib. İctimai təfəkkür yaxınlığı var, qeyd etdiniz ki, ənənələr yaxınlığı var. Biz siyasi, diplomatik gücdən bəzi mərkəzlərin çəkindiyinin eyni zamanda buna qarşı davamlı surətdə, sistemli surətdə mübarizə apardığını da müxtəlif platformalarda, müxtəlif üsullarla qeyd elədik. Əslində, Türk Dövlətləri Təşkilatı həm də çox fundamental bir iqtisadi gücdür və biz iki ölkə arasındakı münasibətlərdən əlavə Türk Dövlətləri Təşkilatının üzv dövlətləri, həmçinin müşahidəçi dövlətlər Macaristanı qeyd elədiniz. Nə qədər böyük bir bundan sonraki proseslərdə, yəni biz dəfələrlə eşitmişik ki, son dövrlər ekspertlər tərəfindən, siyasətçilər tərəfindən bir mənalı qeyd olunur ki, yeni dünya nizamının artıq bəlkə də artıq başlanıb yeni dünya nizamının formalaşmaqdadır. Bəli, yeni dünya nizamında həm də yeni iqtisadi baxışlar təbii ki, olacaq. Burada necə qiymətləndirə bilərik biz Türk Dövlətləri Təşkilatının iqtisadi gücünü? Nəyə əsaslanır? Ümumiyyətlə, bu Türk Dövlətləri Təşkilatı yarananda siyasi belə deyək, motivlərdən kənarda ilk olaraq iqtisadi əlaqələr müzakirə olanda xatırlayırsa, ölkə rəhbərləri kifayət qədər bugünə qədər, yəni o dövrə qədər Türk dövlətləri arasındakı ticarət dövriyyəsinin az olmasını xüsusi vurgulamışdılar. Həqiqətən də bu, böyük bir nöqsan idi. Heç kim də suala belə bir obyektiv cavab verə bilmədi ki, bunun nəyinlə bağlıdır, kökümüz bəlli. Bu, eyni zamanda bir çox, bilirsiniz ki, Asiya, Orta Asiya Respublikalarına biz həm SSRİ dövründə bir dövlətdə yaşamışıq, ondan sonra MDB tərkibində həmişə xoş qonşuluq siyasəti də saxlanılıb, onda ticarət dövriyyələri kifayət qədər deyil. Məhz bu təşkilat yaranandan sonra, bu təşkilatda əlbəttə ki, Türkiyənin də önəmli yerinin olması, kifayət qədər, sizə deyim ki, bir ilin ərzində 25%-dan artıq ümumi ticarət dövriyyəsində artımla müşahidə olundu. Yəni, bilirsiniz, sanki hansısa bir hərəkətə gəlməyən bir mexanizmi hərəkətə gətirirlər və bu günlərimdə biz elə sadəcə Qırğızstan-Azərbaycan iqtisadi dövriyyəsi, ticarət dövriyyəsini qeyd elədik. Bunu biz Özbəkistanla da qeyd eləyə bilərik, Özbəkistan Türkiyə ilə də götürə bilərik. Hər bir istiqamətdə artım gedir. Əlbəttə ki, bunun əsasında eyni zamanda da biz onu vurgulamalıyıq ki, bu əlaqələrin yaranması üçün hardasa bir orta, bir iqtisadi maraqları təmsilləyə bilən bir nöqtə olmalıydı. Bilirsiniz, bax, mən yenə də qayıdıram Azərbaycanımızın varlığına, biz onu eləyə bildik. Ümumiyyətlə, xatırlatmaq istəyirəm ki, bayaq Vüqar müəllim də ona toxundu. Bir çox ölkələr biz bu layihələrin hələ ilkin başlayanda adicə birinci layihəmizi deyək, Bakı-Tbilisi Ceyhan layihəmizi. Nə qədər rişxəndlə yanaşan, investisiyaların riski ilə bağlı fikirlər söyləyən, səhnə arxası bir gülüşlərlə bizi müşahidə eləyən ekspertlər olub, alimlər olub. Çox üzr istəyirəm sizdən, çox gözəl məqama toxundunuz. Həmin Bakı-Tbilisi-Ceyhan kəmərinin ən çox dünyanın narahat edən, gücləri narahat edən məsələ o idi ki, Türkiyədə keçməsin. Yadınızdadır yəqin ki. Tamamilə doğrudur. Və həmin diskussiyalarda, həmin problemlərdə 99-cu il özünü xüsusi bürüzə verdi. Çırağan sayılarında Heydər Əliyev qətiyyətlə məhz kəmərin Türkiyədən keçəcəyini elan etdi və orada müqavilə imzalandı. Tamamilə doğrudur, razıyam sizdən, bəli, buyurun. Bəs müəllim çox gözəl, detallı şəkildə tamamladı. Bəli, biz bax bu layihələri tamamladıq. Günlərin biz kifayət qədər müqavilələr imzalaya bilərik, ticarət dövriyyəsi artsa. Əgər bu mexanizmi yoxdursa, daşınma imkanı yoxdursa, yük gəlirsə... Əməli işlə reallaşmırsa, bəli. Əzizim, bu konkret olaraq bir malı alanda bunun gətirilib bir yerdə boşaldılmalıdır. Əgər bu imkan yoxdursa,
dəfələrlə imzalaya bilərik kağız üzərində. Bir növ dünya statistikasına diqqət yetirin. Ölkələr arasında kifayət qədər səfərlərdə belə deyək də sazişlər imzalanır. Bəyəm bu sazişlərin hamısı həyata keçirilir. Xeyr. Amma biz bu günləri tam əminliklə deyə bilərik ki, imzalanan saziş növbəti ildə rəqəmsal olaraq öz göstəricisini belə deyək ifadə edir statistik məlumatlarda. Bu yəni bu nöqteyi nəzərdən mən əlbəttə ki bu türk dilli dövlətlər təşkilatının ən azından yəni bunun artıq proqnozları var. Bilirsiniz ki dövlətlər arası hədəflər var. Ümumi təşkilatın hədəfi var. Əlbəttə ki artımı artıq müşahidə olunur. Logistik imkanlar genişlənir və düşünürəm ki, əlbəttə ki, Türk dünyasının dünya makroiqtisadiyyatında xüsusi çəkisinin artmasını konkret zaman və məkan çərçivəsində izləyəcəyik. Yəni, bir icazənizdə əlavə, məsələ orasında ki, çox gözəl məqamət oxundur, icra mexanizmi. Çox vacib məsələdir, çox ciddi məsələdir. Canı oradadır da, bəli. Bəli, bütün təşəbbüslərin mahiyyəti orada ümumiləşir. Bax, çox gözəl bir məqamdır. Azərbaycan həm iki tərəfli, həm də çox tərəfli əməkdaşlıqda icra mexanizmi bir nömrəli strateji vəzifə kimi qarşıya qoyur. Bax, bugünkü məsələ, bugünkü tədbirin ruhuna, imzalanan sənədlərə baxaq. Yəni, biz bayaq qeyd elədik ki, iki dövlət başçısı arasında birgə bəyanamı imzaladı. Bu yol xəritəsidir. İndi onun icrası mexanizminə baxaq. İnvestisiya fondu yaradılıb. Yəni, o bəyanamədə ifadəsini tapan hər bir müddəa icraya yönəldir. Nə ilə? İnvestisiya fondu ilə. İnvestisiya fondu həmin təşəbbüsləri ümumiləşdirir. Prezident çıxışında da qeyd elədiyi kimi müxtəlif nazirlik komitələr səviyyəsində sənədlər imzalanmaqdadır. O sənədlər işçi mexanizmi yaratmaq üçündür. Çünki prioritetlər elan olunub, bəyan edilib. İndi onun icrası lazımdır. Bu icra üçün də əlbəttə ilk növbədə işçi mexanizmi yaratılmalıdır. Yəni ikinci mərhələ nə qədər investisiya lazımdır? Hansı layihəni icra etmək lazımdır? Həmin layihə gələcəyə hansı dividend gətirə bilər? Həm tərəfdaşa, həm də ortaq maraqlara. Bu məsələnin ikinci tərəfi və nəhayət üçüncü tərəf burada həmin işçi mexanizminə həm də nəzarət vacibdir. Dövlətlərarası şuranın iclasları həmin qərarları necə yerinə yetirilməsini müzakirə edir. Və bugünkü həmin sizin də qeyd elədiniz şuranın ikinci iclasında məsələləri yerindən qayıdır. Mən ona görə sizin fikrinizi tam dəstəkləyirəm ki, bəli, təşəbbüslər kifayət qədər ola bilər. Amma bu təşəbbüslərin arxasında dediyimiz mexanizmlər olmalıdır doğru. Və üstəlik də güc olmalıdır, iqtisadi güc olmalıdır, iqtisadi güc də ola bilər. Amma siyasi iradə yoxdursa, ortaq maraqları ifadə edən layihə yoxdursa, o layihə irəliləməyəcək. Azərbaycanın məhz iqtisadi, siyasi, humanitar sahədə irəli sürdüyü təşəbbüslərin, baxın 2010-cu ildən bu yana nə qədər təşəbbüslər, hələ mən humanitar sahəni götürüb, Bakı prosesi, ətrafında niyə çox konsensus yığır? Çünki bu dünyanı qarşı durmadan uzaqlaşdırır. Dağılma yürə o təşəbbüs ətrafında. Qoşulma və hərəkatında Bakı təşəbbüs qrupu yaratdıq. Hələ orada biz institusional islahatlardan əlavə, təşkilatda qadınlar hərəkatı, gənclər hərəkatı və ilə axır. Parlament arasında şəbəkə və ilə axır. Gənclər, bəli. Amma burada biz yeni bir təşəbbüs, Bakı təşəbbüs qrupu. Amma bu təşəbbüs qrupu indi bugün Ankarada, Moskvada, dünyanın müxtəlif yerlərində tədbirlər keçirdi. Nəyə görə? Qardaş, bu insanlar dünyada azad yaşamalıdır. Bəşər azad doğurub, azad yaşamalıdır. Kimisə koloniyasına çevrilməməlidir. Ona görə mən bunu dedim ki, bax, Azərbaycanın təşəbbüsləri bu nöqtədir. Və nəhayət, bugünkü tədbirdə yer alan mühüm məqam. COP29. Havanın sərhədləri yoxdur. Düzdür, onun inzibati xəritələrdə var. Küləyin də sərhədləri yoxdur. Meşələrin də sərhədləri yoxdur. Heç kim onun oksigenini azalda bilməz və yaxud bu mənimdir deyə bilməz. Torpaq da ki, 200 ildən bir millimetr səhv eləmsə yaranır. 200 ildən bir, 250 ildən bir. Humus qatını qeyd edir. Nə vaxtsa mən bunu oxumuşdum, yanımda qalım. 100 ildən bir o kürsümat seçim. Onu niyə görə deyirəm mən? Yaxşı, bu torpağı da, bu havanı da, bu meşəni də, bu təbiətdə qorumaq, bu ekoloji fəlakətin qarşısını almaq. İndi yay gəlir, istilər düşür. İndi hamı fikirləşir ki, bu istilər ötəsində necə gələcək? Axı, bu bəşər hər il elədikləri ilə hər il 1,8 dərəcə temperaturu artırır. Hara gedirik? Azərbaycan bunun qarşısını almaq üçün
təşəbbüslərlə çıxış edir. Həmin də təşəbbüs yox. Həmin təşəbbüslərin arxasında real təklif yanır və o təkliflər isə nəticə itibarilə Azərbaycan ətrafında, Azərbaycan coğrafiyasında, siyasi coğrafiyasında daha çox ölkələrin, daha çox məmləkətlərin toplaşmasına gətirib çıxarır. Və bu nöqtəyə nəzərdə mən fikirlərimi söylədim, buyurun. Təşəkkür, nəzarət mexanizminə toxundunuz. Həm siz, eyni zamanda Fuad müəllim də çıxışında qeyd elədi. Yəni, görüləcək işlər təkcə sənəd üzərində qalmır, sənədlərdə etibar olunmur. Və rəqəmlərə istinad eləsək, son 2 ildə 30-a yaxın sənəd. Eyni zamanda biz hökumətlər arası görüşlərdə də müəyyən sənədlərin imzalanmasını bura əlavə eləyə bilərik. Və əlbəttə ki, bu qanunvericilik bazasının formalaşdırılması deməkdir. Bu, gələcəyə aydın baxış deməkdir. Yəni, proqramlı baxış, daha aydın baxış kimi qiymətləndirilə bilər. Son bir dəqiqəmiz qalıb, yəqin ki, Vüqəməm, sizin yekun sözünüzə işinir. Təşəkkür edirəm və doğrudan da çox maraqlı bir böyük diskusiyanın şahidi olduq və burada deyildi, ümumiyyətlə, o layihənin ki, nəticəsi olmur, ora maraq olmur bu bir mənalı şəkildə. Çox üzr istəyirəm, son məlumat gəldi, redaktorumuz qeyd edir ki, bunu bildirməliyik. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Qırğız Respublikasının Prezidenti Sadır Cəparov Bakıda görkəmli Qırğız yazıcısı Çingiz Aytmatovun abidəsinin açılışı mərasimində iştirak edirlər. Elə haqqında bir yax danışdıq və bu da kifayət qədər əhəmiyyətli məsələlərdən biridir. Buyurun. Və deyildi burada müxtəlif beynəlxalq layihələrin reallaşması və o layihələrə maraq artır ki, onun nəticəsi var. Və bu baxımdan Azərbaycanın həm ümumiyyətlə müəllif olduğu layihələrin təkcə region və qitə üçün deyil, dünya üçün əhəmiyyətli rol oynadığını hamımız şahidli eləyirik və bu baxımdan Azərbaycan ümumiyyətlə beynəlxalq münasibətlər sistemində artan gücünü bax, belə layihələrlə daha da zənginləşdirir və bu bizim üçün çox önəmlidir. Çox təşəkkür edirəm hər birinizə. Günün əsas siyasi məsələsi, yəni Qırğız Respublikası Prezidenti Sadır Japarovun Azərbaycana dövlət səfərinin müzakirəsini aparırdı. Hörmətli tamaşaçılar, Hədəf Talk Show-suna baxırdınız. Görüşənədək.